Artıq bir müddətdir ki, Bakıda Coxsackie adlı virus yayılmağa başlayıb. Daha çox uşaqlarda rast gəlinən bu xəstəlik əvvəlcə qızdırma və halsızlıqla başlayır. Sonra isə özünü səpkilərlə biruzə verir. Səpkilər əsasən ovucuda, ağız ətrafında, dizdə və bədənin büküş hissələrində yaranır. Səpkilər formasına görə su çiçəyinə bənzəsə də, həkimlər bu virusu fərqləndirirlər. Virus keçicidir, əsasən tənəffüs yolu və yaxın təmas vasitəsilə ötürülür. Səhiyyə Nazirliyinin mətbuat xidmətinin əməkdaşı Səfayə Əhmədova isə açıqlamasında bildirib ki, virusla bağlı xəstəxanalara müraciət daxil olmayıb. Hələ ki, Coxsackie virusuna bizə rast gəlinməyib. İndiyə kimi bu virusla bağlı müraciət edən də olmayıb, deyə Səfayə Əhmədova bildirib. İctimai fəal Bəxtiyar Bağrovdan artıq 5-ci gündür xəbər yoxdur. Bu barədə hüquq müdafiəçisi Oqtay Gülalıyev Facebook səhifəsində məlumat yayıb. Yaxınlarının dediyinə görə Bəxtiyar Bağrov Müsəlman Birliyi Hərəkatının fəalıdır. Bəxtiyar Bağrov Bakının Bakıxanov qəsəbəsində çayxanaların birində olarkən bir neçə mülki geyimli şəxs tərəfindən saxlanılıb. Bağrovla birgə olanlardan biri onu saxlayanların Daxili İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin əməkdaşının olduğunu güman edir. Çünki o, həmin mülki geyimlərdən birini tanıdığını bildirir, deyə Bağrovun yaxınlarından biri bildirib. Bununla yanaşı, yaxınları Bəxtiyar Bağrovun saxlanılmasının səbəbləri barədə məlumatsızdır. Rəsmi qurumlar Bəxtiyar Bağrovun saxlanması barədə hələ hər hansı bir məlumat yaymayıb. Rusiya Avropa İttifaqına Şimal Axını 2 qaz kəmərinin tikintisini əngəlləyə biləcəyi kəskin energetika qaydalarını qəbul edilməməsi barədə xəbərdarlıq edib. Baltik dənizinin dibindən keçəcəyi bu kəmər Rusiya ilə Almaniyanı birləşdirməlidir. Avropa İttifaqı Rusiyanın qazını Ukrayna ərazisindən onların şərtləri, tarifləri və qeyri-müəyyən qanunları əsasında ötürməyə məcbur etmək və layihəni bununla əngəlləmək istəyirlərsə, bu layihə çətin ki işləsin deyə Rusiya Xarici İşlər Nazirinin müavini Aleksandr Pankin RİA Novosiyə deyib. Avropa İttifaqı ölkələrinin səfirləri bir gün əvvəl bu cür kəmərlərlə qaz verilməsinin tənzimlənməsində blokun qaydalarının genişləndirilməsi ilə bağlı yeni təklifi qəbul edib. Berlin buna qarşı çıxsa da, Fransa bu məsələdə özünün siyasi təsirlərini işə salmaqla hədələdiyinə görə kompromisə getməli olub. Razılaşmaya əsasən, Almaniyanın tənzimləyici orqanları Şimal Axını 2 kimi layihələrə nəzarət edəcək, amma son sözü Avropa İttifaqının tənzimləyiciləri deyəcək.